Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məlum olduğu kimi mexaniki qaz sayğacılarından istifadə edən Azəriqaz abonentləri üçün güzəşli limit bu il yanvar ayının birindən sıfırlanmalıdır. Bir az Qafqazinfo'ya istinadən xəbərinə görə bununla bağlı qurumdan bir neçə gün əvvəl bildirilmişdi ki, yanvarın ilk 4 günü bayram gününə düşdüyündən qaz sayğacılarında göstəricilərin fiziki olaraq oxunuşu həmin ayın 10-una dək davam edə bilər. Göstəricilərin oxunduğu gün abonent üçün hesabat dövrüdür və həmin gündən etibarən o yeni il üzrə güzəşli limit həddindən istifadəyə başlayır. Həmçinin açıqlanmışdı ki, sayğac göstəricisinin daha tez qeydə alınmasını istəyən abonentlər qurumun aidiyyəti WhatsApp nömrəsinə 3.104.104 dekabrın 31-dən yanvarın 1-inə keçən gecədən etibarən sayğacın göstəricisinin fotosunu göndərməlidirlər. Lakin prosesin başlamasından 2 gün keçsə də, hələ də abonentlər qaz sayğacılarının sıfırlanmamasından narahatdılar. Redaksiyamıza müraciət edən abonentlər həmin nömrəyə fotoşəkil göndərsələr də bir nəticə olmadığını bildiriblər. Belə ki, qeyd edilən nömrəyə foto göndərən zaman onlara sıfırlanma əvəzinə video link göndərildiyini deyirlər. Bildirilir ki, həmin görüntülərdəki göstəricilərə əməl olunmadığı halda müraciətin qəbul olunmayacağı ilə bağlı xəbərdarlıq olunur. Qurumun qaynar xəttindən isə hazırda işlərinin çox olduğu və nə vaxt çatırsaq onda sıfırlayacağı cavabı verilir. Bəs bu halda abonent nə etməlidir? Yanvarın 1-dən sayğaca ödəniş daxil edən vətəndaşın ödənişi yanvarın 10-una qədər güzəşli limitlə hesablanacaqdır. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyi ilə əlaqə saxladı. Birliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev bildirdi ki, vətəndaşın sayğacı hansı tarixdə sıfırlanırsa, illik oxunuş gələn ilin həmin tarixinə qədər davam edəcək bütün proses yanvar ayının 10-una dək tamamilə yekunlaşacaq. Vətəndaşın 365 günü bir ili yanvarın 10-undan gələn il yanvarın 10-una dək hesablanır. Yəni vətəndaşın 365 gününə dəyilmir. Qeyd edək ki, Azəriqaz İB Mexanik Elektron Qaz sayğacılarının qeyd olunan nömrəyə göndərilən dekabrın 31-dən yanvarın 1-inə keçən gecə çəkilmiş fotoşəklinin hesabat məlumatları bazaya yüklənərkən həmin tarixə qeydə alınacağını açıqlamışdı. Əvvəlcədən ödənişli sayğacılarda isə dekabrın 31-i gecə saat 00-dan etibarən yeni il üzrə güzəşli limit həddindən istifadəyə başlanılır. Xatırladaq ki, Azəriqaz İB tərəfindən sayğacıların sıfırlanması ilə bağlı problemin bir dəfəlik həll üçün həm mexaniki, həm də smart sayğacılara xüsusi cihazlar yerləşdiriləcək. Birlikdən verilən məlumata görə bu vasitə ilə onlayn formada sərfiyyat yoxlanılacaq, onlayn ödəniş mümkün olacaq, həmçinin limitlərinin sıfırlanması prosesi də asanlaşacaq.